Arkadi İsakovic Rakin 1911-ci il oktyabr ayının 24-də Riga şəhərində anadan olmuşdur. Orta məktəbi bitirdikdən sonra 1935-ci ildə Leningrad Teatr Texnikumunu bitirmişdir. Əvvəllər Leningrad Fəhlə Gənclər Teatrında, sonralar Lenin Komsomola adına teatrda, eyni zamanda estradada çıxış etmişdir. 1939-cu ildə Moskvada keçirilən Ümumi İttifaq Estrad Artistləri müsabiqəsinin laureatı olmuşdur. 1939-cu ildə Leningrad Estrada və Miniatür Teatrının artisti, sonradan bədii rəhbəri və quruluşçu rejissor olmuşdur. 1982-ci ildə teatr Moskvadadır. Rakinin yaradıcılığı üçün zəngin ifadə vasitələri, dərin ictimai kəskinlik, güclü satira səciyyəvidir. Rakin həmçinin pantomima və lirik monolog ifadəsi kimi də məşhur olmuşdur. Rakin teatrının ən yaxşı tamaşaları aşağıdakılardır. 80 günlük dünya səyahəti, Məhəbbət və 3 portağal, 2-dən 50-yədək, Svetofor, Seçmələr 73, Əlahəzrət teatr və s. Bu istər keçmiş Sovet İttifaqında, istərsə də xarici ölkələrdə məşhur idi. Ona görə də xarici ölkələrə tez-tez səfərlər edir və tamaşaçılar komik rolları ilə sevindirirdi. Qazandığı sənət uğurlarına görə o 1968-ci ildə SSR xalq artisti, 1981-ci ildə sosialist əmək qəhrəmanı kimi fəxri adları layiq görülmüşdür. 1980-ci ildə məşhur gülüş ustası Lenin mükafatı laureatı adına almışdır. Arkadi Rakin 1987-ci ildə dekabr ayının 17-sində Moskva şəhərində vəfat etmişdir.